Vaksinasiya yaxud peyvəndlənmə məsələsi insanlarda ciddi suallar yaradıb, mübahisələrə səbəb olub. Peyvənd vurdurmaq yaxud vurdurmamaq qərarını hər kəs özü verir. Lakin peyvəndin orqanizm üçün nə demək olduğunu hamı bilməlidir. Bu mövzuda da işin əslini öyrənməyə çalışdıq. İlk öncə onu deyək ki, peyvənd insan həyatını xilas etmək, ağır və bahalı müalicədən qurtarmaq üçündür. Vaksin orqanizmi müəyyən bir patogenlə tanışlığıdır. Əsl infeksiyada olduğu kimi müdaxilə yox, məhz tanışlıqdır. Peyvənd insan bədənini bu və ya digər virusla, yaxud bakteriya ilə mübarizəyə hazırlayır. Patogen vaksinin tərkibində çox zəif, qeyri-aktiv, yəni ölü vəziyyətdə olur, yaxud da immun sisteminin reaksiya verdiyi ayrı-ayrı antigenlər şəklində olur. Bu ilk növbədə orqanizmi müdaxilə etmiş düşməni tanımağa, ikincisi isə onunla mübarizə apara bilməsi üçün antitelləri yaratmağa məcbur edir. Peyvənd xəstəliyə qarşı immunitet yaradır. Məhz buna görə də müxtəlif xəstəliklərlə mübarizədə vaksin ən güclü vasitə hesab olunur. Vaksin xəstəliyi müalicə etmir, onun inkişafının qarşısını alır. Hər hansı bir yeni patogen, yəni zərərli bakteriya və ya virus orqanizmə daxil olduqda, antigenlər, sadə dildə desək, yalnız bu mikroorqanizmlərə xas olan xüsusi maddələr antitel müdafiə reaksiyasını dərhal işə salırlar. Antitellər qan hüceyrələri tərəfindən istehsal edilən və orada həll olunan xüsusi molekullardır. Vaksin də immun sistemini məhz antitellər yaratmağa təşviq edir. İndiyə qədər tanıdığımız ənənəvi peyvəndlər müəyyən bir antigenin zəifləmiş hüceyrəciklər bədənə daxil edilməsi prinsipi əsasında hazırlanıb. Məqsəd insan adi şəraitdə xəstəliyə yoluxmadan öncə orqanizmi artıq bu patogenlə tanış etməkdir. İmmun sistemi belə təhlükəsiz tanışlığa eyni ilə həqiqi aqressiv patogenə yoluxmada olduğu kimi reaksiya verir və beləcə müdafiə formalaşır. Beləliklə orqanizmdə formalaşan toxuma yaddaşı müvafiq xəstəliklə gələcəkdə necə mübarizə aparacağını yadda saxlayır. Peyvəndin ixtirası yeni dövrün tibb elminin ən böyük uğurlarından biridir. Ümumdünya Səhiyyə Təşkilatının hesablamalarına görə, məhz vaksinlərə görə hər il 2-3 milyon insan ölümünün qarşısı alınır. Məsələn, bir nəsil bundan öncə yaranmış uşaq xəstəlikləri ilə peyvəndin sayəsində artıq nadir hallarda qarşılaşmaq olar. 100 milyonlarla insan həyatını aparan çiçək xəstəliyi indi tamamilə yox olub. Təkcə 20-ci əsrdə bu dəhşətli yoluxucu virus 300 milyondan çox insanın ölümünə səbəb olub. İnsanlıq 100 illər ilə çiçək xəstəliyinin dərmanını axtararaq sonda ilk vaksini icad edib. Xəstəliyin mənbəyini və gedişatını öyrənən İngiliz həkimi Edward Jenner 1796-cı ildə bu xəstəlikdən qurtulacaq etibarlı və təhlükəsiz vaksin düzəldə bilib. Lakin kasıb ölkələrdə çiçək hələ 150 ildə can almağa davam edib. Bu bəlaya yalnız Ümumdünya Səhiyyə Təşkilatı 1967-ci ildə başlatdığı çiçək əleyhinə kütləvi vaksinləşmə proqramı son qoyub. Bizdə hətta müalicəsi az qala rituala çevrilən, çarəsi xəstəni qırmızıya bürüməkdə görünən qızılca xəstəliyi 2019-cu ildə sakitcə 207,5 min insanın ölümünə səbəb olub. Peyvənd tapılana qədər isə qızılca ildə ortalama 2,6 milyon insan həyatına bais olurdu. Qızılcaya qarşı peyvənd 1963-cü ildə tapılıb. Bununla belə bu yoluxucu xəstəliyi tamamilə yox etmək hələ də mümkün olmayıb. Yüksək yoluxuculuq xüsusiyyəti olan bu xəstəliyə qarşı kütləvi immunitet yalnız əhalinin 95% peyvənd olunduğu halda mümkündür. ABŞ və Avropada peyvənd əleyhdarlarının çoxalması səbəbiylə qızılca xəstəliyi yenidən geniş yayılmağa başlayıb. Buna təkan verilən İngiliz təbib Andrew Yeakwild peyvəndin uşaqlarda autizm xəstəliyinə səbəb olmasına dair əsassız fikirlər səbəb olub. Yeakwildin məqalələri təkzib olunsa da, özü həkim lisenziyasından məhrum edilsə də, yazıları sosial şəbəkələrdə paylaşılaraq öz işini artıq görüb. Bugün insanlığın təxminən yarısı malariya xəstəliyinə yoluxma riski altındadır. İldə 400 min insan bu xəstəlikdən ölür və onların təqribi yarısı Afrikanın payına düşür. Halbuki 32 illik intensiv işləmələrə və 700 milyon dollar vəsait xərcilənməsinə baxmayaraq, malariyaya qarşı immunitet formalaşdıran vaksini yaratmaq hələ də mümkün olmayıb.
bir çox insan hesab edir ki, təbii şəkildə yaranan immunitet peyvənd vasitəsilə yaranan immunitetdən daha yaxşıdır. Məsələ burasındadır ki, təbii infeksiyalar ağır fəsadlara, hətta ölümə belə gətirib çıxara bilər. Əhalinin əhəmiyyətli hissəsinin vaksinasiya olunması təkcə xəstəliyin yayılmasının qarşısını almır. Eyni zamanda zəif immunitetə sahib insanları, həm də peyvənd vurdura bilməyən insanları qoruyur. Bu elə kollektiv immunitetin özüdür. Əgər bu pozulursa, o zaman çox adam risk altına düşür. Xəstəlikdən asılı olaraq kollektiv immunitetin yaranması üçün peyvənd olunmalı insanların faiz göstəriciləri dəyişkəndir. Məsələn, qızılcaya qarşı 95% əhali peyvənd olunmalıdırsa, poliomielitə qarşı 80% insan vaksin vurdurmalıdır. Araşdırmalar göstərir ki, kollektiv immunitet yaranması üçün 80% əhali peyvənd olunmalıdır. İnsanların yenidən normal həyata qayıtmasına imkan verən COVID-19 əleyhinə kütləvi peyvəndlənmək üçün hələ də bir neçə il lazım gələcək. Ötən əsrdə vaksinlər 10 milyonlarla insan həyatını xilas edib. Lakin bugün bir çox ölkələrdə vaksinasiyadan uzaqlaşma tendensiyası müşahidə edilməkdədir. Ümumdünya Səhiyyə Təşkilatı yaranmış vəziyyətdən o qədər narahatdır ki, hətta bunu dünya səhiyyə sistemi üçün 10 ən vacib təhlükə siyahısına daxil edib. Vaksinasiyaya qarşı üsyan müasir peyvəndlərin meydana gəlməsindən sonra başlayıb. Peyvəndə skeptik yanaşanlar daha çox dini təsir altında olan insanlardır. Digər tərəfdən isə bəzi siyasət adamlarının populist çıxışları insanlar arasında çaşqınlıq və inamsızlıq yaradır. ABŞ prezidenti olmuş Donald Trump heç bir sübuta söykənmədən peyvəndin autizm xəstəliyinə səbəb ola biləcəyini desə də, sonradan bunu tam əks fikrini dilə gətirib və bütün valideynləri övladlarını peyvənd etdirməyə çağırmışdı. Onu da qeyd edək ki, peyvəndlərlə bağlı yalan dolu məlumatlar sosial şəbəkələrdə sürətlə yayılır. Araşdırmalar göstərir ki, Rusiyaya aid internet resurslar vaksinlərlə bağlı kütləvi şəkildə çaşdırıcı və yalan materiallar paylaşır. 2020-ci ildə Rusiyanın baş nazir müavini Tatyana Galikova COVID-ə yoluxmuş insanların peyvənd vurdurmamasını tövsiyə etsə də, artıq bugün 6-7 ay əvvəl xəstəliyə yoluxmuş insanların vaksinasiyası məcburi sayılır. Odur ki, problemin kökündə bilgisizlik və bundan qaynaqlanan yanlış nəticələr və əsassız qorxu dursa da, eyni zamanda hökumətin bu sahədə maarifləndirmə işini yetəri aparmaması məsələsi də var. Ötən il Impuls Tədqiqat Mərkəzinin pandemiya ilə bağlı hazırladığı araşdırmada qeyd olunur ki, 2029 nəfərin onlayn qaydada qatıldığı sorğunun nəticəsində pandemiya ilə bağlı maarifləndirmə işinin zəif olması, hökumətin virusla mübarizədə gördüyü tədbirlərin qeyri-effektivliyi insanların baxışlarına və davranışlarına, hökumətin gördüyü tədbirlərlə güvənsizliyə gətirib çıxarıb, araşdırma ekspertlərin təhlillərinə əsaslanaraq, bu qənaət ortaya çıxıb ki, Azərbaycanda pandemiya ilə mübarizə siyasətinin uğursuzluğu iki əsas amillə bağlıdır. Bir, hökumətin strategiyasının xəstəliklə mübarizə üzərində qurulmaması və əhalinin sağlamlığa yönəlmə, maarifləndirmə işinə köklənməməsi, bunun əvəzini isə əsas fəaliyyətin sadəcə məhdudiyyətlərin tətbiqinə sərf edilməsi. İkincisi isə əhalinin pandemiya ilə bağlı verilən qərarlarla güvənsizliyi və etimadsızlığıdır. Bugün COVID-19 virusuna qarşı peyvəndlənmə prosesində də eyni vəziyyətin şahidiyi. İnsanların vaksinasiyaya güvənsizliyinin müqabilində hökumət bu istiqamətdə maarifləndirmə işindən daha çox sərt addımlar atmağa üstünlük verdi. Halbuki Wellcome Trust təşkilatı 2018-ci ildə Azərbaycanda daxil olmaqla 142 ölkədə 140 min insan arasında vaksinasiya münasibəti araşdırıb. 2 il bundan öncə Azərbaycan vətəndaşlarının 63% peyvəndin sağlamlığa təhlükə olmadığını, 70% respondent peyvəndin effektivliyini, 78% isə peyvəndin uşaqlar üçün vacibliyini qeyd ediblər. Hamımız bilirik ki, peyvənd vurdurmaq əvəzinə pulla saxta arayışlar almaq istəyən insanlar sayı kifayət qədər çoxdur. Halbuki 100 illər boyu insanlıq yoluxucu xəstəliklərlə mübarizədə 100 milyonlarla qurban verib və sonunda məhz peyvəndlərin yaradılması və kütləvi vaksinasiya ilə bu xəstəliklərin qarşısı alınıb. Bəs 21-ci əsrin insanı niyə peyvənddən imtina edir? Görünən odur ki, problemin kökündə bilgisizlik və bundan qaynaqlanan yanlış nəticələr və əsassız qorxu durur. Lakin bütün bunlarla yanaşı
qarşı ən önəmli amillərdən biri də hökumətin bu sahədə maarifləndirmə işini yetəri aparmaması, ha belə hökumətə güvənsizlik və etimadsızlıq məsələsidir. Bəlkə də hökumət vaksinasiya ilə bağlı kütləvi informasiya vasitələrində maarifləndirmə işini effektiv qura bilsəydi, xüsusi maarifləndirici çarxlarla vətəndaşı məlumatlandırsaydı, insanlar nə şayiələrə meyilli olardılar, nə də sərt addımlara ehtiyac qalardı. Ve göreceksiniz ki, yine SFR'e.